Azov alayı Ukrayna ərazisində hücum edən Rusiya silahlı qüvvələrinin general mayorunu öldürüb. Bu barədə alayın Telegram kanalında məlumat verilib. Kim bizə qılıncla gəlsə, elə qılıncdan öləcək deyə alay vurğuluyor. General mayorun adı hələlik açıqlanmayıb. Qeyd edək ki, ağır döyüşlərdə Azov alayı düşmənin bir çox ağır texnikasını məhv edib. Siz hər zaman atəşə, suya və Azovun rusların texnikasını necə məhv etməsinə baxa bilərsiniz deyə məlumatda bildirilib.